Zaur, buyurun əlavənizi edin. Mən əslində qalanda bir mövzuya toxunmaq istəyirəm. Bəli. Az öncə danışdığımız kimi, ilk dəfə Azərbaycanda kütləvi kinoteatrlarda yayımlanan film komediya filmi oldu. Aha. Və bu, tamaşaçının ardında komediya filmi kimi yadda qaldı. Bəli. Bundan sonra çəkilən, yəni təxminən məqsədim son 5 ilə 100-ə yaxın film çəkilib. Xoxan oldu da birincisi. Bəli. Xoxan oldu və ondan sonra My Name is İntiqam, bunlar bir arada daxil oldular, yəni bazara və bir növ dəbdikdə elədi də bu bəli. Filmlər. Və bu doğrudan da iki nəfər hamı başladı komediya çəkməyə. Komediya kassa yığır. Komediya kassa yığdı. Bəli. İndiyə qədər çəkilən digər janrda film kassa yığmadığı üçün, digər rejissorlar üçün bu böyük bir riskdir. Yəni komediya çəkim yoxsa başqa film çəkim. Yəni drama, milli yəni, dramaya getmirlər. Bəli, bu yaxınlarda bizim bir gənc rejissorumuz Elvin Abdullah adlı bir gənc rejissor Xənnas filmini çəkdi. Dəhşət filmdir, qorxu filmidir. Azərbaycanda yəni bu formatda ilk qorxu filmi idi. Aha. Biz düşündük ki, bu biz çalışdıq ki, insanların zövqünü artıq biraz düzgün istiqamətləndirək, təkcə komediya deyil, digər janrlara. Bəli, biz də digər filmlərə çəkdik. Bəli, bizə qalansın. Alınmadı. Yenə də o istədiyimiz effekti vermədi. Mən bir tam özü gülmək istəyirəm ancaq. Bir digər ölkədən olan bəli, istəyirəm sizə bir müqayisələr deyim. Gəlin düşünək də biz Azərbaycan kinoteatrında ümumiyyətlə Azərbaycanda kinoteatr tarixi necə oldu, necə yarandı? Aha. Biz ömür boyu Sovet, yəni mən uşaq olanda belə valideynlərimlə çox qorxulu söhbət də, kinoteatrlardan söhbət başlamaq. Mən onun davamını deyəcəm. Şənə fikrin bitirsə sonra sizə son yəni illərdə Azərbaycanda kinoteatrlar yox idi. Yəni mən sizə deyirəm ki, Azərbaycan müstəqilliyi nədir, bu ənənə unudulmuşdu. Bu ənənə unudulmuşdu və 90-cı illərin sonunda unudulmuşdu. 2000-ci illərin əvvəli başladı bərpa olunmağa. 2010-cu illərdə tam bərpaya qayıtdı və insanların bunu tam əyləncə mərkəzi kimi, mədəniyyət mərkəzi kimi artıq gündəmimizə, həyatımıza daxil oldu. Həyatımıza daxil oldu. Və? Və mən Rusiya ölkəsini müqayisə demək istəyirəm. Yadınıza gəlirsə, Rusiyada da bir müddət əvvəl biz onlardan təxminən bir 15 il yəni əvvələ qayıtsaq, onlarda da belə bir kinoteatrlar mədəniyyəti tam belə inkişaf edəndə daha yeni, artıq yeni proyektorlardan, yeni formatda çoxlu komediyalar başladı çəkilməyə. Həddən artıq çoxlu. TNT çəkdi, STS çəkdi, onların televiziya layihələri çəkdi. Ciddi filmlər az idi. Ciddi filmlər az idi. Ciddi filmlər olsa da, onların yəni fond, kino, mədəniyyət və və ya da ki, müəllif filmləri, izləyincə və s. Onlar efirdə və tamaşa tərəfindən o qədər yaxşı qarşılanmırdı. Amma tamaşaçı sonra özü bezdi və artıq başladı digər filmləri getməyə. Ha, Şamil müəllim